Şəmkir rayonunda əkin sahələrində aparılacaq suvarma işləri ilə bağlı su itkisinin olmaması üçün pambıqlı su kanalına beton üzlüklər çəkilir. Şəmkir suvarma sistemləri idarəsinin balansında olan 925 km kanallar və təsərrüfat daxili arxlar da mütəmadi olaraq texnikalar vasitəsilə təmizlənir. Ümumilikdə 750 km kanal lildən və kolkosdan təmizlənib. Bundan əlavə 2020-ci ildə Alabaşlı 1 sahili və Alabaşlı 2 sahili nasos stansiya əsaslı təmir olunub. O, həmin nasos stansiyada nasos avadanlıqlarının əksəriyyəti tam yenisinə əvəz olunub. Hal-hazırda işlək vəziyyətdədir. Əlavə olaraq bildirmək istəyirəm ki, suvarma idarəsinin balansında olan 14 nasos stansiyanın əksəriyyəti tam əsaslı təmir olunmuş və heç bir təmirə ehtiyacı yoxdur. Suvarmada su itkisinin qarşısının alınması üçün pambıqlı kanalına 3 kilometr uzunluğunda beton üzlük çəkilib və hazırda da betonlama işləri davam etdirilir. Qeyd edək ki, pambıqlı kanalı Şəmkir rayonunun Əli Yaqublu və Çaparlı kəndlərinin 360 hektar əkin sahələrinin suvarılmasını itkisiz təmin edəcək. Rayonun fermer təsərrüfatları da suya olan tələbatlarını kanallardan və nasos stansiyalarından ötürdüyü sulardan ödəyir. Biz burada biraz əziyyət çəkirdik. Kanalımız bərbat gündə idi. İndi onu betonladılar. Gözəl bir beton kanal çəkdilər. Sudan indi yəqin ki, bu ildən yəqin ki, bizim o qədər də əziyyətimiz olmayacaq. Suya qışda, qış don suyunu vurmuşuq. Suya problemimiz yoxdur. Kanalımızdan su paslarını gəlir. Mənim 2 hektar meyvə bağım, 10 hektar taxıl sahəm var. Hal-hazırda taxılda ikinci suyu başa çatdırmaq üzrəyik. Meyvə bağında isə üçüncü suyu. Sudan körlüğümüz yoxdur. Suvarma kanallarına beton üzlüklərin çəkilməsi ilə yanaşı kanalların lildən təmizləməsi işləri də mütəmadi olaraq aparılır. Hal-hazırda Çınarlı kəndində xidmət edən Azaq kanalını təmizləməsinə məsuluq. Kanalın uzunluğu 5 kilometrdir. Həmin sahəni təmizləyib suyun fermerlərə çatdırmaq üçün təmizlik işlərinə məsul oluruq. Texnikamız hal-hazırda təmizləmə işindən məsuldur. Kəndin içindən keçdiyinə görə lili təmizləyib biz maşınlar texnika vasitəsilə qıraq sahələrə aparıb atırıq. Qeyd edək ki, idarənin balansında 35 kilometr kollektor drenaj şəbəkəsi də mövcuddur ki, ötən il tam olaraq lildən və kolkosdan təmizlənib. Bu kollektor drenaj şəbəkəsi 1500 hektar ərazinin suvarılmasına xidmət edir. Ümumilikdə isə rayon ərazisində olan 40.500 hektar ərazinin 26.800 hektarı Şəmkir Suvarma İdarəsi tərəfindən suvarılır. Suvarma mənbəyi isə Şəmkirçay su anbarı, Zəyəmçay, Maşınkanal və 17 ədəd nasos stansiyalarının vasitəsilə reallaşdırılır.